biraz məni yaxşı tanıyırsınız. Mən də sözümü üstündə duran, ölçü-biçili bir davranışla. Burada yaxşı gedəndə ikimizin elektoratımız oxşar elektoratdır. Bizim səsləri bölməyimiz yalnız yapa xidmət edəcək. Buraxılmış da aradır bu deyək. Sən də belə seçilərdə işləyiklərdir. Orada hürmətdən var, risklər tamam edəmişsin. Ya belə formada getməli, səslərimiz azalmalıdır, üçüncü tərəfə avantaj veririk. Mən sənin, mənim vəkilim ol, yanımda ol, arxamda ol ifadəsini şəkildə istəyirəm və nəticəni bircə qazanaq. Sabah üçün deyək ki, mən seçildimsə, mənim dəstəyim arxamda olsun. Gənclər təşkilatı yaradarsansa dəstək verim, GD yaradarsa dəstək verim, bir başqa formada olarsansa dəstək verim. Əgər mənim dediyim variantı qəbul edərsiniz ki, mən seçkilərdə səni müdafiə edirəm, bir var geri çəkirsən, nazirini götürürsən. Bu biraz absurd olur. Niyə geri götürdü? Ehtiyat mı elədi, çəkildi? Burada artıq mənim komandam var. Müşahidəçi qrupamız hazır. Çünki biz hansı qərar veririksə, mən mütləq öz dostlarımla, komandamla bunu müzakirə edib sonra maddəm atmalıyam. Öz başına atmaq biraz düzgün olmaz, bu ölməsiz olar dostlarıma qarşı. Birinci kim desə ki, mən desəm ki, mən bir şeyə qərar qədirəm, mütləq partiyanın məsləhətləşirsəm yalandır. Bu partiya rəhbərdir. İstənilən azıqın mütləq partiya liderinə bağlı. Sən komanda qatlan sənsin, qərarsan biləcəksin. Və elə şeylər başı onların müzakirə eləməyəcəksin və eləməyə bilərsən. Qərarı özün verəcəksin. Bunu saxlıq bir həftə sonra bir qərar verəcəm deyəndə, mən indi dediyim variantın bunu elə bilməyəcəksin. Sən mənə dəstək verməni artıq. Amma düşündün, getdin 5 gün, 10 gün. Sən artıq getdin görüşə. Vəkil olduğunu, nə bilim, təqvim payladın, ya nə bilim, kitabsan, məsəl kitabsan payladın. Biraz bu mərhələdə sonra gəlib sən, tutaq ki, onu anlaşdıq, razılaşdıq ki, mən bizim günə görüşümüzdə olan dostum Vərəz Güləvi müdafiə edirəm və biz gələcək etaplarda da bir yerdə çin-çinə getmək də maraqlıyıq falan. O mərhələdə onu demək çox çətin olar və bəlkə də mümkün olmayacaq hətta. Belə bir qərar alacaqsa indən eləmək lazımdır. Mən tam çıxıqbaqlığına deyirəm. Tabi sən iki şey qoyabilirsən, alib olaraq da. Mən müalicəyə gəlir, heç vəkil kimi eləmirsən tutaqçıda. Məni müdafiə edirsən, vəkil kimi olursan gedirsən. Bunu sənə rüşvət kimi qəbul edirəm. Tutaq ki, müalicə məsələləri falanlar bir şey, çərçivə hazırlayırıq. La uşaqları tutaq ki, xərcləri çıxar, bunu da qapadırıq. Mən açıq danışırım da sənlə tutaq ki. Sən bununla, bunu eləyirsən, şunlarla danışırsan, çıxıb gedirsən. Amma mənə sərf edirlər ki, qalasan və mənim vəkilim kimi də tutaq ki, mənə dəstək verirsən, sən sürün qüvvəsi var. Mən gözlədiyimdən daha açıq danışırsan da, bəlkə kimsədən danışmaz bunu. Amma girsən ora, mən danışım uşaqlarla, bir həftə sonra belə, sən uşaqları işlədəcəksən, bir həftə 10 gün. Sonra birdən başqa qərar vermək üçün də bu istimai rəyi dostlar arasında dəyişməyə çalışacaqsan, o da rahat bir şey olmaz. O da onlara münasibətdə qeyri səmiz səslənəcək. Bu dönəmdə güzəşdən olarsa və biz də müəyyən şeylər anlaşaraqsa, sən hazırlaşırsan bir dönəm, tutaq ki, gələcəkdə bir komanda olaraq da sənə keçmək üçün çalışaq. Məsələn, bu bir variantımdır. Təşkilatı quraq, gənclərimizi burada ülkəflətdirək, bir dənə əvvəl-əvvə qeydi yaradaq və s. və s. projələr həyata keçə bilərik. Bax yəni, mən indi bu dəqiqəsində bir cavab istəyirəm. Biz gedirik, fərz bəy, biz gedirik. Seçki nə olursa, burada yenə də ədalətli nə olacaqsa, o olsun. Mən yenə də bunu qərarı elə belə verməmişim. Nəyəsə arxalanır, xalqın zəhincisi varsa biz gedirik. Mən düşünürəm ki, biz mübarizəmizi aparaq. Desək debat təşkil edək. Bizim auditoriyada var, sizin auditoriyada var. Əgər bu auditoriyada... O detallardır. Prinsipi qəbul edəm də. Biz bir seçki mədəniyyətini bir nümunə kimi gətirəm. Yox, yox, o eksperiment yerdir, bax. Mən istənilən bax, istənilən yerdir, istənilən deputat çıxar, hər kəs. Hər üstəndən keçəndə namizədliyim deyirəm, bizim bayram deyirəm, var, hər yerdir. O, biraz da o dövləti mahiyyətli kölü salmaq. Çünki bəzi deputatı da özləri yüngü sakalaq var, bunlar ki, düşünürlər ki, hər kəs gedə bilər, o doğru deyil. Mən deyirəm ki, real olaraq da bu məsələdə, mən udacağıma inanmam. Demirəm sizə cəhbisizsə, hələ bir şeydə gücə olanda, bir blogger kimsə məni heç belə yaxına baxmasın. Çox gücüsən də, yəni, yurtda tanınmıyor adamsın. Mən istəyirəm ki, burada
Maarifləndirmə eksperiment qoymaq əvəzinə sən də məhkum edirsən. Qoymayasın bir şeyləri, bura o deyil. Pragmatik olaraq da, anlaşırsa bir şeyləri anlaşaq, mənim xeyrimə çəkin. Nəinki çəkin, yanımda ol istəyirəm. İndiki mərhələdə mənim konkret cavabım odur ki, biz mübarizə aparaq. İndi kim mutsa... Qazancın nədir sənin, məqsədin nədir? Qazancımı mən oca seçki kampaniyasında qazanacaq. Nədir? O artıq o mənim hərəkət, o kampaniyamı aparmaq. Bax, mən sənə deyim, bax. Ola bilər kimsəsindən, mənim qədər belə danışmırsan. Sən potensialı olur, belə şeylərə ortaya qoyub, elədim bələdiyədə. Bildim. Türmədə xədər çağırır, onu da bildim. Amma elə məqamlar olur ki, o tək bıraxırlar sənə məsələrdə. Bu məsələrdən normal, pragmatik yanaşır və normal şəkildə çıxmağı düşünürəm mən. Hesab edin, elə çıxmazsan. Bir düşünəcəksən bu gün. Hesab edəm, yox, bu gün bir düşün, mənə bütün cavab verin. Duyğusal, mən fədəkarlıq edirəm falan. Bunlar o qədər keçərli şeylər deyirlər. Mən sonucu görürəm qismən. Ona görə normal şəkildə düşünürsən ki, mənə də şəkildə edirsən ki, hansı formada, hansı formada bilirdi ki, sən üzü al, normal şəkildə. Belə ki, mən bunu elədim, bu falan elədim və mən buna görə gedirəm. Mən də sənə mənim əlimə girən dəstək hər formada eləməyə gözünü alırsan, rahat danışırsan mənimlə. Bunu danışırsansa, söhbətimiz alınır. Danışmırsa, sən gedirsən, afərinə gedirsən, mən də seçkiyə gedirəm. Mən seçkiyə oluramsa, normal seçkiyə çıxıb gedirəm, sən də afərdən boş gedirsən. Biz bayaq dedik, bu sənə rüşvət kimi qəbul edəmək. Sənin mağazadan baxın, nə lazım olsa, xərclər 10-15 min manat civarında, onu da verməyə sonra, mən onu da hazıram. Hesab edirəm ki, elə duyğusal davranacaqsınız. Mən heç nəyə dəyişmədən gedirəmsən, amma sən mənə mühəmsizlik eləməli olacaqsan. Səslənmənə xeyli götürəcəksən burada və rəqib mənə xeyli yaxınlaşacaq deyək. Mən istəmirəm mənə yaxınlaşdım. Bu məsələdir nəzər al. Düşün bugün, götürbə elə. Bunu soruya saxlasan, uşaqlarla görüşüb, mavi ilə görüşüb, bunu nə aldın? Gücün nəyə çatırsa bu millətə xidmətdə, onu eləyəcəksin. İnşallah ki, hər şey yaxşı olan sonra mən bəzi şeylərdə biraz da zorla sənə deyəcəm ki, memur bu şeyləri eləməyəcəksin, bax bunları eləyəcəksin. Bu, sonra işidir. Mən sənə dedim, qəbul elədiyim qərardan asılı olmayaraq. Gələcəkdə yanındayım öz yerində. Mali dəstəyim verəcəm, narahat olmayacaq, bu da öz yerində. Bunu, bu qərarı verməyəcəksən sən, mənə imkanın da onu pisliyə eləmiş olacaqsan, səslənmək istəyəcəksən, düşün. Ona görə bir bu gün düşün. Yaxşı. Mən sənə yenə dedim, adıqlar şey üçün demirəm. Mənim də 57 yaşım vardı, keçdi mənim sırtçı. Mən həyat bilmirsən, gözdən yaş arasında həyatda hər şeyini gördüm mən əslində. İndiyə qədər mən heç bir namizədləm, keçəcə dönəm buradayım da. Heç bax oturub danışmamış. Heç birini dərd eləmişəm. Yekxan hapşı yox ha. Bütün olan haqqıdır da, indi bu gedir buna. Amma bilirəm mən öz olacağımı. O münasibətində yoxdur, mən çağırım da imkək ki, belə yersiz əzə çəkmək falan.